Al Jazeera International beynəlxalq televiziya kanalında prezidentin köməkçisi Hikmət Hacıyevin Ermənistanın xarici işlər naziri Zöhrab Natsakanyanla debat olub. Ermənistan xarici işlər naziri Ermənistan-Azərbaycan münaqişəsinin mahiyyətini təhrif etməyə və Ermənistanın güya sülh tərəfdarı olduğunu bildirib. Prezidentin köməkçisi Hikmət Hacıyev isə canlı yayımda Ermənistan xarici işlər nazirinin yalanlarını ifşa edib. Hikmət Hacıyev Ermənistan Xarici İşlər Nazirinin bu kimi açıqlamaları ilə Ermənistanın Azərbaycana qarşı işğalçılıq siyasətini və ərazi iddialarını bir daha sübut etdiyini qeyd edib. O, Ermənistanın Azərbaycanın Dağlıq Qarabağ və ətraf 7 rayonuna hərbi təcavüz yolu ilə işğal etdiyini, işğal olunmuş ərazilərdən 1 milyondan artıq azərbaycanlının etnik təmizləməyə məruz qalaraq qovulduğunu bildirib. Azərbaycana qarşı hərbi təcavüzə görə Ermənistanın bir dövlət olaraq beynəlxalq hüquqi məsuliyyət daşıdığını diqqətə çatdırıb. Prezidentin köməkçisi Ermənistan əskərlərinin Azərbaycanın işğal olunmuş ərazilərində nə işi var sualı ilə Ermənistan Xarici İşlər Nazirinə müraciət edib. Ermənistan-Azərbaycan sərhədində baş verən hadisələrin adi sərhəd toqquşması olmadığını, Ermənistan tərəfindən əvvəlcədən planlaşdırıldığını və Azərbaycana qarşı davam edən hərbi təcavüzün davam olduğunu bildirib. One of the reasons is that exactly to divert the attention from the Armenia-Azerbaijan Nagorno-Karabakh conflict. Ermənistan bu yolla Ermənistan-Azərbaycan münaqişəsindən və bu münaqişəyə görə üzərinə düşən məsuliyyətdən qaçmağa çalışır. Bu təxribat vasitəsilə regionda yeni gərginlik ocağı yaratmağa cəhd edir və regionu yeni təhlükələrlə üzbəüz qoyur. Rəsmi İrəvan üzvü olduğu kollektiv təhlükəsizlik üzrə müqavilə təşkilatını münaqişəyə cəlb etməyə çalışaraq çirkin və məsuliyyətsiz siyasi oyun aparmağa səy göstərir. Həmçinin bu yolla Ermənistan rəhbərliyi COVID-19 pandemiyasının ölkədə geniş yayılması şəraitində kəskin sosial-iqtisadi problemlərdən diqqəti yayındırmağa çalışır. Resulted to such an adventure, as a result of which artillery attack. Hikmət Hacıyev Ermənistan rəhbərliyinin Qarabağ Ermənistandır və nöqtə deməklə Azərbaycan ərazilərinin anneksiyası siyasətini apardığını bildirib. Bu kimi açıqlamalarla Ermənistanın ATƏT-in Minsk qrupunun həmsədrlərinin vasitəçiliyi ilə aparılan danışıqlar prosesinin formatını və mahiyyətini dağıtdığını vurğulayıb. Bunun ilk növbədə həmsədr ölkələrə qarşı hörmətsizlik olduğunu qeyd edib. O, sərhəddə baş vermiş təxribatın məsuliyyətinin tam şəkildə Ermənistanın üzərinə düşdüyünü deyərək, Ermənistanın itkilərini gizlətdiyini və Ermənistan rəhbərliyinin bu hərbi avanturaya görə itkilər barədə öz ictimaiyyətinə hesabat verməli olduğunu bildirib. Ülviyə Zülfüqar, ATV Xəbər.